Salam, axşamınız xeyir. Dəyərli şagirdlər, dəyərli izləyicilər. Mən Xaliq Teymurov, riyaziyyat müəllimiyim. Bugün sizinlə Güvən kitabı 2025, Güvən kitabının 2025-in sınaqlarından, sınaq 4 sualların izahını verəcəm. Axıra qədər dinləyək. Əgər bəyənsək, abunə olaq, bəyənmə düyməsini vuraq, sayımız artsın. Başlayaq birinci sualın izahından. Birinci. Bizə deyir ki, perimetri bu olan, yəni P bərabərdir nəyə? P bərabərdir. Bərabər tərəfli üçbucağın perimetri deyəndə 3A-ya bərabərdir. O da bərabərdir nəyə? 12 kök altı 3-ə bərabərdir. Buradan mən A-nı tapsam, A bərabərdir. 12 kök altı 3-ü bölürəm 3-ə. O da 4 kök altı 3 edir. Mən bərabər tərəfli üçbucağın tərəfini tapdım. Məndən medianını istəyir. Median bərabərdir. Hündürlük, o da bərabərdir. Tənbəlan, o da bərabərdir. A kök altı 3 bölək 2 düsturu ilə hesablanır. Yəni, burada A üçbucağın tərəfidir. Qiymətini qoyursan yerinə, A-nın yerinə 4 kök altı 3 qoyuruq. Vuraq kök altı 3 bölək 2. Bu da bərabərdir. 4 vuraq kök altı 3 kök altı 3-ə vuranda 3 eləyir. Bölürük 2'ye. 4 bölüm 12 yarısı da 6 eləyir. Cavab hansı variantdır burada? Burada cavab A variantı. Cavab burada 6'dır. A variantı. İkinci sualımıza baxaq. İkinci sualımız bizə deyir ki, sxemə uyğun gələn ifadəni göstərin. Bax, bizə deyir ki, x bərabər 2 olduqda 0-a bərabərdir. X bərabər 3 olduqda 0-a bərabərdir. X bərabər 2 olduqda mənası yoxdur. X bərabər 4 olduqda mənası yoxdur. Bu o deməkdir ki, yəni bu x bərabər 1 olduqda 0-a bərabərdir. O deməkdir ki, bu variantlara baxsaq görürük ki, burada yəni sürətdə, kəsirin sürətində, məxrəcində kvadrat tənliklərdir. Kvadrat tənliklərdirsə, bax, buradakı x-lər kvadrat tənliyin kökləridir. Təbii ki, kvadrat tənlikləri sıfıra çevirən qiymət təbii ki, sürətdə ola bilər də, məxrəcdə ola bilməz. Yəni, sıfırlarıdır bu kvadrat tənliyin. Kvadrat tənliyin sıfırı yuxarıda 1-dirsə, elə bil x bərabərdir 1-dirsə, mən buradan 1-i sağa keçsəm, x çıxaq 1 bərabər 0 olur. Yəni, x bərabər 1 kökü kvadrat tənliyin sıfırıdır. Demək, burada sıfıra bərabər çevirən x bərabər 1-dirsə, biz bunun kökü vuruqlarına ayıranda biz bunu belə ayırırıq da, 2 çıxaq 1. Digər tərəfdən, x bərabər 3 olduqda 0-a bərabərdir. X bərabər 3 olduqda 0-a bərabərdirsə, təbii ki, bu da yenə kəsirin sürətində olmalıdır. X çıxaq 3-ü də kəsirin sürətində yazırıq. Məxrəcdə kəsirin məxrəci 0 qiymət ala bilməz. O zaman x bərabər 2 olduqda mənası olmur da. Tutaq ki, mən burada 2 çıxaq 2 yazsam, 2 çıxaq 2 yazsam, x-in yerinə 2 qoysam, bu tənliyin mənası olmaz. Burada da x bərabər 4 olduqda mənası olmur. Yəni, x çıxaq 4, bu x-in yerinə 4 qoysaq burada, məxrəc sıfıra çevrilir. Burada x-in yerinə 2 qoysaq, məxrəc sıfıra çevrilir. Ancaq sürətdə, məsələn, x-in yerinə 1 qoysaq 0 ola bilər, x-in yerinə 3 qoysaq 0 ola bilər, sürət 0 ola bilər, məxrəc 0 ola bilməz. Ona görə mənası olmayanlar məxrəcdə olmalıdır, mənası olanlar sürətdə yazılmalıdır. Gəl bunların hasilinə baxaq. Bunların hasilinə baxsaq, x-ə vursaq x-in kvadratı, mənfi 1 ilə mənfi 3, mənfi 4. Onu da x-ə vursaq, mənfi 4x, mənfi 1 də mənfi 3-ə vursaq, müsbət 3 eləmiş olur. O kəsirin sürətində yazılır. Məxrəcdə x-ə vursaq, x-in kvadratı, burada mənfi 2 ilə mənfi 4 toplanılır. Mənfi 6, onu da x-ə vursaq, mənfi 6x, mənfi 2 ilə mənfi 4-ə vursaq, müsbət 8 eləmiş olur. Demək, mənim kəsirim bu cür olmalıdır. X-in kvadratı çıxaq 4x üstə gələk 3. X-in kvadratı çıxaq 6x üstə gələk 8. Bu hansı varianta uyğun gəlir? Təbii ki, B variantına. Cavab burada B variantıdır. Növbəti sualımıza baxaq. Üçüncü sualımız belədir. Üçüncü sualımız belədir. Şəkili çəkək. Belə bir şəkil verib bizə. Aha.
Burada adlandıraq A, B, A, B. Bura alfadır. Bura 40 dərəcədir. Bura da alfadır. Bizə deyir ki, A, B düz xətləri paralel olarsa, alfanın hansı qiymətində A və B düz xətləri paralel olar? Təbii ki, burada 40 dərəcədirsə, bax, burada 40 dərəcədir. Burada A və B paralel olarsa, bu bucaqla bu bucağın cəmi 180 dərəcə eləməlidir. Daxili bir tərəfli bucaqlardır. Paralel düz xətlərin 3-cü düz xətlə kəsişməsindən alınan daxili bir tərəfli bucaqların cəmi 180 dərəcəyə bərabər olmalıdır. Yəni alfa plus 40 dərəcə bərabər 180 dərəcə olmalıdır. Buradan 2 alfa bərabərdir 180 dərəcə çıxaq 40 dərəcə. 2 alfa bərabərdir 140 dərəcə. Alfa da bərabərdir 70 dərəcə olar. Yəni alfanın bizdən hansı qiymətini soruşur? Alfanın təbii ki 70 dərəcə qiymətinə. Cavab burada C variantı 70 dərəcədir. Aha. Dördüncü sualımıza baxaq. Dördüncü sualımız belədir. K-nın hansı qiymətində bu bir hədlisinin hansı bir hədlisinin 3x-in üstü K, y-in üstü 8. Bir hədlisinin əmsalı qüvvətinin 25%-nə bərabərdir. Görək bunun əmsalı nəyə bərabərdir? Əmsalı ə ilə işarə eləyirəm. Əmsal 3-dür burada. Qüvvəti də q ilə işarə eləyirəm. Qüvvət də nəyə bərabərdir? Üstlər toplanır. K üstə gələk 8-ə bərabərdir. İndi deyir ki, K-nın hansı qiymətində əmsalı qüvvətinin, yəni əmsalı qüvvətə bölüb 100%-ə vuranda eləyib 25%. Gəl qiymətlərini qoyaq yerinə. Əmsalın yerinə 3 yazıram. Qüvvətin yerinə K plus 8 yazıram. 100%-ə də vuranda olub 25%. Buradan 3 bölək K plus 8-i mən tapsam, sağdakı 25-i 100-ə bölürəm. Burada ixtisar eləsəm 25-ə 4də 1 qalır. Yəni 3 bölək K plus 8 bərabərdir 4də 1. Bunu çarpaz vursaq, burada belə olur. Biri bu ifadəyə vursaq, biri məxrəcə vursaq, K plus 8 olur. 4-ü də 3-ə vursaq 12. Buradan K-nı tapsaq, 12 çıxaq 8, o da bərabər 4 eləmiş olur. Demək, K-nın hansı qiymətində? K-nın 4 qiymətində. Cavab C variantı 4. Aha, davam eləyək. 5-ci sualımızdan davam eləyirik. 5-ci sualımız belədir. Deyir, fəhlə işin 60%-ni 9 saata görərsə, hamısını neçə saata görər? Elə bir ki, 60%-i, işin 60%-ni 9 saata görür fəhlə. 9 saat. Tamı neçə faizdir? 100%-dir. 100%-ni də x saata görər, bilmirəm. 2 saat. Burada təbii ki, düz mütənasibdir. Çünki iş çoxaldıqca ona ayrılan vaxt da çoxalır. Çarpaz vurulur. Çarpaz vursaq 60 vuraq 2, düz mütənasib kəmiyyətlər çarpaz vurulur. Bərabərdir. 9 vuraq 100 olmuş olur. Burada bu sıfırla bu sıfır ixtisar getdi. X də bərabərdir. 90 bölək 6, o da 15 eləmiş olur. Demək, burada hamısını neçə saata görər? Təbii ki, 15 saata. Cavab B variantı 15 saat. Sonra 6-cı sualımız belədir. Bizə deyir ki, 150 ədədinin müxtəlif sadə vuruqlarının hasilini tapın. 150-ni mən belə yazaram. 15 vuraq 10 kimi yazaram. 15-i yazaram 3 vuraq 5. Onu da yazaram 2 vuraq 5. Bu bərabərdir. Ya bunun sadə vuruqları bu olur da. 2 vuraq 3 vuraq 5-in kvadratı. Üstlərində bir də belə göstərək. Bizdən nəyi soruşur? Müxtəlif sadə vuruqların hasili. Müxtəlif sadə vuruqlar 2-dir, 3-dür, bir də 5-dir. 2 dəfə 3-üm 6, 5-ə də vursaq 30. Cavab hansı variantdır? E variantı 30-dur. Sonra növbəti sualımız, 7-ci sualımız belədir. Bir dənə bərabər tərəfli üçbucaq çəkilib, bərabər yanlı üçbucaq çəkilibdir. Təbii ki. Çəkək bunu. Aha. Bizə A, B, C. Buranı 7, 7 veribdir. Və deyir ki, ABC, yəni bu alfa bucağı da 90 dərəcədən böyükdür. Alfa 90 dərəcədən böyükdür. Yəni, kör bucaqdır. AC-nin mümkün qiymətləri cəmini tapın. AC-yə də bir x deyirəm. Bizdə belə idi də, alfa 90 dərəcədən böyük olanda x harda yerləşirdi? X yerləşirdi
Kök altına bunların cəmindən böyük olurdu. 7-nin kvadratı üstə gələk 7-nin kvadratı kiçik olurdu bunların cəmindən. 7 üstə gələk 7-dən. X sağda solda işarə. Burada kök altda 98 elədi. 49, 49, 98. Burada da elədi 14. 98-dən təqribən 9 tam neçə çıxır? Neçəsi mənə lazım deyil. 9 tam neçə? Kiçikdir 2, kiçikdir 14. Burada x hansı qiymətlər ala bilər? 10 qiyməti alır. Təbii ki, burada tam qiymətlər almalıdır da. 11 qiyməti, 12 qiyməti, bir də 13 qiyməti. Say neçə dənədir? 4 dənə. Hansı variantdır? D variantı. Cavab D variantı 4. 8-ci sualımıza baxaq. 8-ci sualımız belədir. Modul A kiçikdir B. Modul A kiçikdir B. Və A vuraq B-də kiçikdir 0 olarsa, aşağıdakilərdən hansı doğrudur? Mən buradan belə başa düşürəm ki, elə bir ki, burada B-nin özü müsbət ədəddir. Çünki modul da müsbət ədəddir, B də müsbət ədəddir. Çünki modul bir ədəddən kiçikdirsə, bir B ədədindən kiçikdirsə, demək B-nin özü də müsbətdir. Eyni zamanda, demək burada B-nin mən işarəsini təyin elədim. B sıfırdan böyükdür. Burada isə B-nin sıfırdan böyük olduğunu, yəni müsbət olduğunu bilirəm. Hasil mənfidirsə, demək burada A-mız mənfiymiş. Buradan da aldım ki, A da kiçikdir sıfırdan. Demək sıfırı ortada yazsaq, 0 böyük olur A-dan, o da kiçik olur nədən? B-dən. Hansı variantdır? A variantı. A variantı. Sonra 9-cu sualımıza baxaq. 9-cu sualımız belədir. 9-cu sualımızda deyir ki, burada elə bir ki, bax bir dənə burada nəyi qeyd eləyək? Bax burada tutaq ki, bura bir dənə baxaq. Bax bura var, bura. Bu rəngli hissə nədir? Bu rəngli hissə. Bunu tam olaraq açıq yazaq. Bura ilə bir bax, rənglidir. Buradan elə bir ki, rəngi dəyişək. Bura elə bir rənglidir. Bax, bura rənglidir. Bura rəngli olsa, bax, bu rəngli hissə hara düşür? Bu rəngli hissə düşür, bu rəngli hissə düşür. Bu rəngli hissə düşür, A kəsişir B-yə düşür. A kəsişir B-yə. Təsəvvür elə ki, bu rəngli hissə, bu elə bir ki, C çoxluğu, bax bu bütövlükdə bu çoxluqdur da, C çoxluğu bu çoxluqdur. Buradan bu rəngli hissəni kəsib götürüblər. Bax bu rəngli hissəni kəsib götürüblər. Yəni bu nə deməkdir? Bu demək ki, C çıxaq. A kəsişir B. O da hansı variantdır? C variantı. 9-cu sualımızın cavabı elə üzərində elədik, C variantı oldu. 10-cu sualımıza baxaq. 10-cu sualımız belədir. Bir dəqiqə. Onuncu sualımız belədir. Bizə deyir ki, 12 tam, dövrdə 13-ün kvadratı çıxaq 11 tam, dövrdə 13 vuraq, 13 tam, dövrdə 13 ifadəsini sadələşdirin. Gəlin bunu sadələşdirək. Burada kvadratsa, təbii ki, bunu mən belə yazıram. Burada mən neyniyə bilərəm? Burada. Elə birincini saxlayıram. 12 tam, dövrdə 13-ü saxlayıram. Kvadratı. Kvadrat qalsın yerinə. Çıxaq. Bunu da belə yazıram. Bax, bu 11 tam dövrdə 13-ü, 12 tam dövrdə 13, çıxaq 1 yazıram. Bu 13 tam dövrdə 13-ü də 12 tam dövrdə 13-dən 1-i toplayıram. Təbii ki, bunun bax tam hissəsi 12-dir. 1-i toplasaq 13 olur. Bunun tam hissəsi 12-dir. 1-i tamı çıxsaq 12, 11 olur. 11 tam dövrdə 13 olur. Bunu mən bu cür şəkildə yazsam, burada sadələşmə olur.
Elə bil ki, 12 tam dövrdə 13-ün kvadratı çıxaq. Bu da a minus b a plus b deməkdir da. Yəni kvadratları fərqi olacaqdır. Yəni belə olacaqdır. 12 tam dövrdə 13-ün mötərizə kvadratı çıxaq 1-in kvadratı. Bu da bərabərdir. Buradan elə bil ki, bu bərabərdir. 12 tam dövrdə 13-ün mötərizə kvadratı çıxaq. Mötərizənin qarşısında mənfi var deyinə. Mötərizə atılır, içərisinin işarəsi dəyişir. Burada da olacaq 12 tam dövrdə 13-ün mötərizə kvadratı. Burada 1-in kvadratı 1 eləyir. Çıxaq 1, qarşıda da 1 müsbət 1 eləyir. Bu da bərabərdir. Bax, bu ifadədən çıxsaq 0 eləyir. 0. 0 ilə də 1-i toplasaq, bu da 1 eləmiş olur. Cavab hansı variantdır? A variantı. Cavab 1-dir. 11-ci sualımıza baxaq. 11-ci sualımız belədir. A-nın üstü 4 çıxaq 16 bərabərdir. Mən bunu belə yaza bilərəm. Kvadratları fərqi kimi yaza bilərəm. Bunu A-nın kvadratının kvadratı yazıram. Çıxaq 16-nın da 4-ün kvadratı yazıram. Bu bərabərdir. Bu olacaq A kvadratı bir dəfə çıxaq 4. Bir də A kvadratı üstə gələk 4 olacaq. Bu da bərabərdir. Bəs bunun özü də kvadratları fərqi olur. Bu olur A çıxaq 2. A üstə gələk 2. Bir də vuraq A kvadrat üstə gələk 4 olur. Hansı variantdır? A variantı. Cavab A variantı. Aha. Növbəti sualımız 12-ci sualdır. Suallar asandır, çətin deyil. Aşağıdakı ədədlər cütlərindən hansılar qarşılıqlı sadədir? Qarşılıqlı sadə ədədlər hansılardır? Burada bu ədədlər içərisində birinciyə fikir versək 14, 25'dir. Çünki 14 ilə 25'i birdən başqa bölən yoxdur. Ortaq böləni 1'dir. Məsələn, ikinciyə fikir versək 27 ilə 54'ü ən azından bir 3 də bölür. Bunu götürə bilmərik. Üçüncüyə fikir versək 27, 28. Gəlin üçüncüyə baxaq. Üçüncüdə də belədir. 27, bir də 28. Biz demişik ardıcıl ədədlər qarşılıqlı sadə ədədlər. Çünki niyə? Onların ortaq böləni 1'dir. Yəni buradan belə başa düşdük. Digərləri məsələn 22 ilə 33-də ortaq bölən 1-dən başqa 11 də var. Məsələn 5-cidə 16, 18-də 1-dən başqa 2 də bölür bunları. Bunları götürə bilmərik. Demək hansı oldu? 1 və 3. 1 və 3. O da hansı variantdır? 1 və 3 E variantı. Cavab E variantı. 13-cü sualımıza baxaq. 13-cü sualımızı görək. 13-cü sualımız necədir? Aha. Bir dənə üçbucaq şəkli çəkək. Aha, belə bir üçbucaq çəkdik. Bir dənə tənböləni çəkək bunun. Çəkdik. Adlandıraq. A, B, D, C, tənbölən. Buranı 4 verib, buranı 6 verib. Mənə deyir ki, AB üstə gələk BC bərabərdir 15 olarsa, nəyi tap? BC-ni tap. Uşaqlar, dəyərli izləyicilər, bax, bura 4, 6 nisbətindədirsə, bura elə bir ki, burada 4K olur, burada 6K olur. Belə götürə bilərik. Bizə nə deyir? Cəm neçə olsun deyir? Cəm 15 olsun. 15 olması üçün və yaxud da elə ən sadə variant nədir? Bura elə bir 4, 6-dırsa nisbət şəklində 4-ün 6-ya nisbət şəklində götürsəm mən bunu. Bu 2-nin 3-ə nisbəti olur da. Elə bir 2K bura olur. 3K da bura olur. AB ilə də BC-nin cəmi 15'dir. Yəni 2K üstə gələk 3K bərabərdir 15. 5K bərabərdir 15. K bərabərdir 3 olmuş olur. K-nı 3 tapdıq. Bizdən nəyi soruşur burada? BC-ni soruşur. BC bərabərdir. Buradan görsəndiyi kimi 3K-ya bərabərdir. O da bərabər 3 vuraq 3. O da bərabərdir 9 olmuş olur. Bu 3K-lar, 2K-lar hardan əmələ gəlir? Elə bir ki, AB-nin BC-yə nisbəti bərabərdir. AD-nin də DC-yə nisbəti oradan əmələ gəlir. Yəni oradan o K-lar çıxır ortaya. Burada cavab 9'dur. D variantı. Cavab D variantı 9. Aha.
14-cü sualımıza baxaq. 14-cü sualımız belə. Görək düzmü gəlmişik? 12, hə, 13, bu da 14. 14-cü sualımız belədir. 6-nın kubu vuraq, 10-un üstü 4, 4-ün üstü 4 vuraq, 15-in kubu. Bu da bərabərdir. Mən bunu belə yazıram. 6-nın kubu bölək 15-in kubu yazıram. Vuraq. 4-ün üstü, üzr istəyirəm, 10-un üstü 4, bölünsün 4-ün üstü 4. Bu da bərabərdir. Mən bunu elə bir dənə belə mötərizədə yaza bilərəm. 6 bölək 15 kub vuraq. 10 bölək 4 üstü 4. Bu da bərabərdir. Qüvvətin xassələri də bunlar. Burada ixtisar gedir. Bunlar ixtisar gedir. 6 ilə 15 3-ə ixtisar gedir. Burada 2 qalır. Burada 5 qalır. Burada da 2-yə ixtisar etsək. Burada 5 qalır. Burada 2 qalır. Yəni belə olur da 5-də 2-nin kubu vuraq. Burada da 2-də 5-in üstü 4. Bu da bərabərdir. Bu da bərabərdir. Burada elə bir ki olur 5-in kubu, 2-nin kubu vuraq. Burada da 5-in üstü 4, burada da 2-nin üstü 4 olur. Burada da yenə ixtisarlar gedir. Bax, bunlar ixtisar gedir, bunlar da ixtisar gedir. Burada 1 qalır, burada 2 qalır. Burada 1 qalır, burada da 5 qalır. Yəni 5-dən bir dənə qalır da. 5-in üstü 4-dən 5-in üstü 3 çıxırıq, 5-in üstü 1, o da 5 eləyir. Yəni mənim kəsirimin sürətində oldu 1 vuraq 5, məxrəcində də 1 vuraq 2. O da 5 bölək 2, o da bərabərdir 2,5 olmuş olur. Hansı variantdır? Cavab elə burada 2,5-dir. Aha. 15-ci sualımız sadə sualdır, tənasübdür. 15-ci sualımız. Bizə deyir ki, 5 bölək x bərabərdir y bölək 6 olarsa, xy hasilini tapın. Xy bərabər sual. Bu kənar hədlərdir. Bu da orta hədlərdir. Orta hədlərin hasili bərabərdir kənar hədlərin hasilinə. O da bərabərdir 30-a. Cavab burada 30-dur. Aha. 16-cı sualımıza baxaq. 16-cı sualımız belədir. Kör bucağın daxilindən çəkilən şua. Bir dənə kör bucaq çəkək. Düzgün çəkmədik. Bir dənə də şua çəkək. Aha. Deyir, kör bucağın daxilindən çəkilən şua, onu 1-3 nisbətində bölür. Elə bir ki, 1K budur, 3K da budur. Fərqi deyir, nə qədərdir? Fərqi 70 dərəcədir. Yəni 3K çıxaq 1K bərabərdir neçə dərəcə? 70 dərəcə. 2K bərabərdir 70 dərəcə. K da bərabərdir 70 bölək 2 bərabər 35 dərəcə olur. K-nı tapdım. Məndən nəyi soruşur? Bu kör bucağı soruşur da. Bax, bu bucağı soruşur. Bu kör bucaq neçə K-dır? 4K-dır da. 4 vuraq 35 dərəcə. O da bərabərdir 140 dərəcə. Cavab 140 dərəcə. Sonra 17-ci sualımıza baxaq. 17-ci sualımız belədir. Deyir ki, ədəd oxunda 8 ədədindən 5 vahid məsafədə yerləşən ədədlərin cəmini tapın. Ədəd oxu çəkirəm bir dənə. 8-dən deyir. 8-i qeyd eləyirəm. 5 vahid məsafədə. İndi bilmirəm o 5 vahid sağıdırmı, yoxsa 5 vahid soludurmu? Əgər sağıdırsa 8 ilə 5-i toplayıram. Soludursa 8-dən 5-i çıxıram. Burada 3 qaldı. Burada da 13 qaldı. Bax, bizdən bu ədədlərin cəmin soruşur. Cəmin soruşur. Yəni 3 ilə 13-ün cəmin soruşur. O da neçə eləyir? 16. Cavab 16. 18-ci sualımıza baxaq. 18-ci sualımızda belə deyir ki, deyir n bölək n adi kəsiri. Mən bilirəm ki, adi kəsirdən söhbət gedirsə, elə ki, a bölək b adi kəsirdirsə, a da natural ədəddir. B də natural ədəddir. Yəni bunu bilməliyəm mən. İndi burada nə deyir bizə? Bizə deyir ki, m bölək n adi kəsirindən söhbət gedir. Mn adi kəsiri harda yerləşir? 2, 3 aralığında yerləşir. Gəl bunu belə yazaq da. 2-dən böyükdür mn.
Nədən kiçikdir? 3-dən də kiçikdir. Bu aralıqda yerləşir. Deyir ki, m plus n-i tapın. Bərabər sual. İndi bax, burada mən nə edirəm? Bu 2-ni mən 1-də 2 kiçikdir mn, o da kiçikdir 1-də 3 kimi götürə bilərəm. Baxıb görürəm ki, 1-də 2 ilə 1-də 3 arasında belə deyək də, natural ədəd yerləşmir. Sonra, o 2-ni mən, bax bu 2-ni, 2-də 4 kimi yazaram. Mn-i də belə yazaram. 3-ü də almaq üçün, bax bu 3-ü də almaq üçün, məxrəci 2 göstərmək üçün 6 yazaram. Çünki 6-nı 2-yə böləndə 3 eləyir, 4-ü də 2-yə böləndə 2 eləyir. İndi baxıb görürəm ki, bax bu aralıqda elə bil 2-də 4 ilə 2-də 6 arasında ədəd yerləşir. O ədəd də hansıdır? 2-də 5-dir. Demək, buradan belə nəticəyə gəlirəm ki, m bölək n elə 2-də 5 imiş. 2-də 5-dirsə m burada 5-dir, n də bərabərdir 2-dir. Ən kiçik qiymət soruşur da burada bizdən, ona görə. Burada m bərabərdir 5, n də bərabərdir 2. Ən kiçik qiymət olaraq götürdük. Bizdən bunların cəmini soruşur. O da bərabərdir 5 üstə gələk 2, o da bərabərdir 7 eləmiş olur. Cavab burada 7-dir. Çünki burada bizdən kiçik ədədləri soruşur. Sonra 19-cu sualımız bir balaca yaxşı düşməyibdir. Mən bu sualı alfada belə. Bir dəqiqə mən bu şəkili təzədən çəkim. Bu şəkil burada yaxşı düşməyib. Bu təbii ki, bir PDF-dir. Bu şəkili burada mən yaradacağım. Aha. Bu belədir. Buradan bir dənə paralel. Aha. Buradan da bir dənə paralel çəkilib. Bunu da bildik. Sonra belə bir şəkildir. Bura D1-dir. D1. Bura D2-dir. Buranı mənə x verib. Buranı mənə alfa verib. Buranı mənə 2 alfa verib. Buranı mənə 3 alfa verib. Məndən x-i soruşur. Deyir D1-də D1 paraleldir D2. X bərabərdir sual. X bərabərdir sual. İndi bax, mən burada x-i tapmaq üçün gəlin birinci nə edək? Burada müəyyən qədər iş aparmaq lazımdır. Buradan bir dənə paralel çəkirəm. Bax, buradan bir dənə paralel. Ya bunu təzədən çəkək. Yaxşı çıxmadı bu. Buradan bir dənə də paralel çəkirəm. Aha. Bax, bu paraleli mən çəkdim. Bu x-i də buradan silirəm. X buradır da, bax, buradır. Aha. Bura 3 alfadırsa, burada 3 alfadır. Niyə görə? Bax, bunlar uyğun bucaqlardır. Bura olur 3 alfa. Bura alfadırsa, burada olur alfa. Niyə görə? Bax, burada D3 deyək də, D3. D3 də bunlara bir paraleldir. Aha. Bu alfadırsa, bu da alfadır. Bu da uyğun bucaqdır. Buradan mən belə başa düşdüm ki, burada bir açıq bucaq əmələ gəldi. Bu açıq bucaq neçə alfadır? 2 alfa, üstə gələk 3 alfa, üstə gələk alfa. Açıq bucaqda 180 dərəcədir. Demək, 6 alfa bərabərdir 180 dərəcə. Alfa da bərabərdir 30 dərəcə. Alfanı mən 30 dərəcə tapdım. İndi bax, məndən nəyi soruşur? Məndən bax, bu hissəni soruşur da. Bu hissə x idi da bayaq. X də bərabərdir. 4 alfadır da. Yəni 4 alfa nədir? 3 alfa ilə alfanın cəmidir də. O da bərabər 4 alfa. Alfanın da qiymətini bilirəm mən. 4 vuraq 30 dərəcə. O da bərabər 120 dərəcə olmuş olur. Cavab burada 120 dərəcədir. Aha, 19-cu sualın izahını verdik. 20-ci sualımıza baxaq. İfadəsini sadələşdirin deyə 20-ci sualımıza baxaq. 20-ci sualımız belədir. Bizə a kiçikdir b kiçikdir 0 verib. Sonra mənə belə bir ifadə veribdir. Modulda a üstə gələk. Modulda a çıxaq b. Bir dənə də modul.
Aha, modulda A çıxaq, modulda mənfi B. Mən heç bir iş görmədən gəl bunu belə eləyək. Təzədən yazaq. Modulda A üstə gələk. A çıxaq B-ni yazıram. Modulu bağlayıram. Məxrəcdəki A-nı yazıram. Çıxaq. Mən bilirəm ki, modulun daxilində mənfi varsa, modul o mənfini udur, yoxa çıxardır. Yəni burada müsbət B oldu. Bu da bərabərdir. İndi artıq gəlirəm bura. Buradan necə yanaşıram mən? Mən tutaq ki, A-ya mənfi 2 deyirəm. B-yə mənfi 1 deyirəm. O da kiçik 0. Elə ki, A bərabərdir mənfi 2 olsun. B də bərabərdir mənfi 1 olsun. İndi gəl, bax, bura fikir verək. Bax, bu modula fikir verək. Bu modula fikir versək, A-dan B çıxırıq, bax, burada. A-dan B çıxmaq nə deməkdir? Elə bir ki, mənfi 2-dən çıxırsam mənfi 1-i. O da bərabərdir. Mənfi 2 üstə gələk 1 bərabər mənfi 1. Demək, buradakı modulumun işarəsi mənfi oldu. Yuxarıda yazdığımı silirəm. Demək, buradakı modulumun işarəsi nə oldu? Mənfi oldu. İndi gəlib nə edirəm mən? Məxrəci yazıram. Məxrəclə işim yoxdur. Çıxaq B. Burada modulun daxilində bu modulu açıram. Modulun daxilində modulu açanda modulun işarəsinin mənfi olduğunu bilirəmsə, modulun daxilini çölə çıxardanda yerləri dəyişik çıxarda bilərəm. Üstə gələk B, çıxaq A şəklində çıxarda bilərəm. Bu da bərabərdir. Burada A-dan A-nı çıxsaq 0 eləyir. Yuxarıda modul B qaldı. Burada modul A, çıxaq modul B qaldı. Bu da bərabərdir. Burada baxıram ki, A da mənfidir, B də mənfidir. Demək, bunların hər birinin işarəsi mənfidir. Mənfi olduğuna görə modulun daxili çıxır çölə və işarəsi qarşısına gəlir. B çıxdı çölə sürətdə, mənfisi də gəldi qarşısına. Burada A çıxdı çölə, mənfisi də gəldi qarşısına. Çıxaq. Burada B çölə çıxanda bir dənə də mənfi qarşısına gələcəkdir. Bu mənfi ilə də bu mənfi müsbət eləyir. Yəni, o zaman burada müsbət B olacaqdır. Bir də deyirəm. Burada bayaq mənfi B var idi. Bu çıxma var idi. Bu B-ni moduldan çıxardanda işarəsi də qarşısına gələcək. Bu mənfi də qarşısına gələndə o mənfi ilə o mənfi müsbət eləyəcəkdir. Burada belə qalır da, elə bir ki. Mənfi B yuxarıda. Burada da mənfini çıxardıram mötərizə xaricinə. Burada olur A müsbət, B mənfi. Qarşıya mənfi çıxanda, mötərizənin qarşısına mənfi çıxanda işarələr dəyişir. Burada da baxıram ki, elə bir ki, mənfini mənfiyə böləndə müsbət eləyir də. B bölək, A çıxaq, B qalmış olur. Cavab burada B bölək, A çıxaq, B qalmış olur. Bunu da bildik. 21-ci sualımıza baxaq. 21-ci sualımız belədir. Bizə deyir ki, uyğun tərəfləri perpendikulyar olan bucaqlardan birinin 20%, digərinin 60%-nə bərabər olarsa, bu bucaqların dərəcə ölçülərinin kvadratları fərqinin modulunu tapın. Bax, uyğun tərəfləri perpendikulyar olan bucaqların birinin 20%, digərinin 60%-nə bərabərdir. Demək, uyğun tərəfləri perpendikulyar olan bucaqlar bərabərdirsə, onlar bir-birinə zaten bərabər olmalıdır. Yox, birinin müəyyən az faizi, digərinin çox faizinə bərabərdirsə, o bucaqlar bərabər deyil. O zaman onların cəmi 180 dərəcəyə bərabərdir. Birinci bucağa alfa deyirəm, ikinci bucağa da beta deyirəm. Demək, bunların cəmi neçə olmalıdır? 180 dərəcə olmalıdır. Və bizə deyir ki, birinin 20%, yəni alfanın 20%, %20-yə vururam, digərinin betanın 60%-nə bərabərdir. %60%-nə bərabərdir. Mən ixtisar eləsəm, 100-ü 100 ilə ixtisar elədim, 20 ilə də 60 ixtisar elədim. Burada 1 qaldı, burada 3 qaldı. Demək, burada 1-i alfaya vursam alfa, 3-ü də betaya vursam 3 beta olmuş oldu. İndi bax, burada gətirib yerinə yazıram. Alfanın yerinə 3 beta, üstə gələk beta bərabərdir 180 dərəcə. 4 beta bərabərdir 180 dərəcə, beta da bərabərdir 45 dərəcə olmuş olur. Buradan mən alfanı da tapa bilərəm. Alfa bərabərdir 3 beta, bax, buradakına əsasən. 3 vuraq 45 dərəcə bərabərdir 135 dərəcə. Bunu yazdıq. İndi buradan bizə nə deyir? Bizə deyir ki, bunların bucaqların dərəcə ölçülərinin kvadratları fərqinin modulunu tap. Modulunu tapmaq o deməkdir ki, yəni böyüyün kvadratından kiçiyin kvadratını çıx da. Yəni 135-in kvadratından çıxacaq 45-in kvadratın. O da bərabərdir. Bunu yazaram. 135 çıxaq 45. Dərəcədir də burada təbii ki.
Bir də 135 üstə gələk 45. Bu da bərabərdir. Burada elə bir ki 135-dən 45-in çıxsam, burada 90 dərəcə eləyir. 90 dərəcə vuraq. 135 ilə 45-i toplasam 180 dərəcə. 2 dənə 0 gəldi bura. 9-u da 18-ə vursaq. 9-a 8-im 72, 7 yadda. 9-a 1-im 9, 7 yadda 16. 16.200 eləmiş oldu. Cavab burada 16.200 olmuş oldu. Növbəti sualımız 22-ci sualımızdır. 22-ci sualımız belədir. Deyir ki, 4A plus B ədədinin 10%, yəni 4A plus B'nin 10%-ni tapanda %10'a vururuq. Deyir, B minus A'nın neçə faizinə bərabərdir? 50%-dən, yəni %50'yə vururuq. Burada elə bir ki, məxrəclər eyni olduğuna görə bunlar ixtisar gedir. Eyni zamanda burada onlar da ixtisar gedir. 10'dan 50'ni ixtisar eləyəndə burada 1, burada 5 qalır. Elə bir ki, bu belə olur da. 4A üstə gələk B vuraq 1 bərabərdir. B çıxaq A vuraq 5. Buradan tənliyi həll eləsək, 1'i 4A üstə gələk B olur. 1'i nəyə vursam vur, özü eləyir. Bərabərdir. 5'i B'yə vursaq 5B çıxaq, 5'i də A'ya vursaq 5A. Burada A'ları bir tərəfə, B'ləri bir tərəfə yığa bilərik. A'nı gətirsək bura. 4A üstə gələk 5A olur, bərabərdir. B'ni də bu tərəfə keçirsək 5B çıxaq B olur. Ədəd dəyişən fərqi yoxdur. Sağa sola keçəndə işarəsi dəyişir. Bərabərliyin sağına soluna keçəndə. Burada 9A bərabərdir 4B. Burada A'nı mən elə götürürəm 4. B'ni də birbaşa götürürəm 9. Belə götürə bilərik. K'nı da götürə bilərik. 4K, 9K. Amma elə hesablamam sadə olsun deyənə belə götürürəm. Deyir B ədədi, B neçədir? 9 ədədi, bax ədədi, 9 ədədi. B çıxaq A, B çıxaq A nəyə bərabərdir? Elə bir ki 9 çıxaq 4 bərabərdir 5. Yəni B çıxaq A ədədindən, yəni 5 ədədindən neçə faiz çoxdur? 5 ədədindən deyir də, neçə faiz çoxdursa böyükdən kiçiyi çıxıram. 9 çıxaq 5 bərabərdir 4. Fərq yuxarıda yazılırdı, 4 yuxarıda. Hardan, neçədən deyir böyük olmalıdır? 5'dən. Həmin o 5'ə bölürəm, 100%'ə də vururam. Bu da eləyir 80% eləyir. 400'də 5'ə bölündə 80%. Cavab 80% çoxdur. Sonra 23-cü sualımıza baxaq. 23-cü sualımız belədir. 56 və 42 ədədlərinin ortaq olmayan sadə vurğularının hasilini tapın. Gəl belə deyək. 56'nı mən yazaram nə? 8 vuraq 7 yazaram. Burada bu da bərabərdir. 2'nin kubu vuraq 7 yazaram. 42'ni yazaram. 6 vuraq 7 yazaram. 6'nı da yazaram. 2 vuraq 3 vuraq 7 yazaram. Ya bunu da açıq şəkildə yazaq. Burada da kub yazmayaq da. Burada da elə bir ki, bunu 2 vuraq 2 vuraq 2. Bu 8 eləyir. Vuraq 7 yazaq. Bunların da üstünü silək. Aha. Bax, ortaq olmayanlar deyir. Ortaqlar burada 2'lər ortaqdır. Düzdür. 7'lər də ortaqdır. Düzdür. Bəli. Burada ortaq olmayanlar nədir? Ortaq olmayanlar yuxarıda 2 vuraq 2'dir. 2 vuraq 2'dir. Aşağıda da 3'dür. Bunların 2 vuraq 2 və 3 ortaq deyirlər. Bunların hasilini soruşur. O da bərabərdir 12 olmuş olur. Cavab burada 12'dir. 24-cü sualımız belədir. Deyir, birinci gün 5'də 1 hissəsini Salih, 6'da 1 hissəsini isə Abdullah görür. Birinci gün işin 5'də 1 hissəsini Salih, 6'da 1 hissəsini isə Abdullah görür. İkinci gün isə qalan işin 6'da 5 hissəsini Abdullah görərsə, 2 gün ərzində bütün işin hansı hissəsini Abdullah görür? Gəl belə deyək. Birinci gün yazıram. Birinci gün işin Salih hansı hissəsini görür? Salih işin 5'də 1 hissəsini görür. 5'də 1 hissə. Abdullah hansı hissəsini görür? 6'da 1 hissəsini.
Gəl görək, bunlar ikisi birlikdə işin hansı hissəsini gördülər və hansı hissəsi qaldı. Bax, görüldü yazıram. Görüldü. Yəni işin görülən hissəsini yazıram. 5-də 1 ilə 6-da 1-i toplayıram. Bunlara ortaq məxrəc 30-dur. 30-da 5-i 30 eləmək üçün 6-ya vurduq. 1-ə vursaq 6. 6-nı 30 eləmək üçün 5-ə vurduq. 1-i də 5-ə vursaq 5. Bu elədir 30-da 11. İşin görülən hissəsi 30-da 11-dirsə, qalan hissə 30-da 30-dan çıxıram 30-da 11-i. Bərabərdir. Bu da 30-da 19 eləmiş olur. Demək, işin qalan hissəsi 30-da 19-dur. Sonra deyir ki, Abdullah qalan işin, yəni 30-da 19-un hansı hissəsini görür? 6-da 5 hissəsini görür. İşin o hissəsini tapırıq da, qalan hissənin təzədən hissəsini tapırıq. 30-da 19-un 6-da 5 hissəsini tapırıq. Bu da bərabərdir. Burada ixtisar gedir 5-dən 30. Burada 6, burada 1 qalır. 6-nı 6-ya vursaq 36, yuxarıda da 19 qalır. 1-i də 19-a vursaq 19. Abdullah demək gördü. Bax, Abdullah gördü da, yəni gördü. Abdullah işin 36-da 19 hissəsini gördü. Sonra deyir ki, bax, yekun olaraq bizə deyir ki, 2 gün ərzində bütün işin hansı hissəsini Abdullah görübdür. Bax, bu ikinci gün olub da, bu ikinci gün. Aha. İkinci gün Abdullah işin 36-da 19 hissəsini görüb. 2 gün ərzində deyir. Birinci gün görüb 6-da 1 hissəsini, ikinci gün görüb 36-da 19 hissəsini. Gəl toplayaq görək bu nə qədər işin hansı hissəsini görübdür. Bura ortaq məxrəc 36. 6-nı 36 eləmək üçün 6-ya vurmaq lazımdır. Sürəti də 6-ya vurmaq lazımdır. 6-nı 1-ə vursaq 6, üstə gələk. Burada da 19-u yazıram yerinə. 36-da 25. Demək ki, Abdullahın 2 gün ərzində gördüyü iş. Birinci gün 6-da 1 hissə görübdür. İkinci gün 36-da 19 hissə görübdür. Demək 2 gün ərzində 36-da 25 hissə iş görüb bu adam. Cavab 36-da 25 hissə. Bunu da bildik və nəhayət 25-ci sualımız qəşəng sualdır, normal sualdır 25-ci sualımız. ABC üstbucağında bir dənə üstbucaq çəkirik, ixtiyari üstbucaq çəkirik. Aha. ABC üstbucağında tənbölən deyir. Yəni də tənbölən çəkək. Aha. A, B'də tənbölən deyirdi. B, C. ABC üstbucağında B'də tənböləndir. Bax, tənbölən. Aha. AB-nin BC-yə, AC-yə nisbəti. AB neçə K-dır? 6K buradır. BC 8K-dır. Bütövlükdə AC neçə K-dır? AC-də 7K-dır. Aha. Perimetrdə mənə verib 60 üstü. Perimetr nəyə bərabərdir? Bütün tərəflərin cəmi. Elə bir ki, 6K üstə gələk 8K üstə gələk 7K bərabərdir 63-ə. Gəlin buradan tərəfləri tapaq. K-nı tapandan sonra tərəfləri tapaq. 7, 8, 15, 6 da bu 21. 21K bərabərdir 63. K-nı tapsam 63-ü bölürəm 21-ə. O da 3 eləmiş olur. Demək, məndə AB tərəfi oldu 6K. O da bərabər 6 vuraq 3 bərabər 18. Bura oldu 18. 18. Sərgəli yazaq da. Bu oldu 18. Aha. BC tərəfi oldu 8K. O da bərabər 8 vuraq 3 bərabərdir 24. Bunu da bildik. AC tərəfi 7K-dır. O da bərabər 7 vuraq 3 bərabərdir 21. Bunu bildim. İndi bax, mən nə edirəm? Bu K-ları filanları buradan silirəm. Aha, bunu silirəm. Mən AC-nin 21 olduğunu bilirəm. Məndən AD-ni soruşur. AD-ni bilmirəm. Bax, bura X deyirəm. Düzdür. Töyü buradan bura 21-dirsə, AC 21-dirsə, bura olur 21 çıxa X olur. Bəs yaxşı, AB neçədir məndə? AB 18-dir. BC-də 24-dür. Nisbətlər bir-birinə bərabər olmalıdır. Yəni 18-in 24-ə nisbəti bərabərdir. X-in də 21 çıxaq X-ə nisbətinə bərabər olmalıdır. Buradan 26-ya ixtisar eləsək,
Yuxarıda 3 qalır, aşağıda 4 qalır. Bərabərdir x bölək 21 çıxaq 2. Çarpaz vursaq bunları tənasübdür. Çarpaz vursaq 4'ü x'e vursaq 4x bərabərdir. 3'ü vursaq 21'e 63. 3'ü də x'e vursaq çıxaq 3x. 3x'i sağa keçsək 4x üstə gələk 3x bərabərdir 63. 7x bərabərdir 63. X də bərabərdir 9 olmuş olur. Söhbət məndən AD-dən gedirdi. AD-ni axtardım. X də o da. O da bərabər 9. Cavab burada 9'dur. Belə, dəyərli izləyicilər, dəyərli şagirdlər. Əgər bəyənsək, bəyənmə düyməsini vuraq, abunə olaq, sayımız artsın və burada olan bütün quizləri, bütün testləri, sınaqların hər birini çalışacağım, izahını verəm. Ən azından həftədə bir dəfə, 2 dəfə bu sınaqların hər birinin izahını verəcəm. O biri 4'ə qədər olan sınaqlarında kanalda izahı var. Buyurub izləyə bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirəm.